Ama sizin de koyduğunuz hürmet budur. Ucar rayonundan olan vətən müharibəsi qazisi Mehdiyev sahibin sosial durumu ağır vəziyyətdədir. Kanalımıza müraciət edən Qarabağ qazisi və ailəsi baxımsızlıqdan, yerli qurumların etinasızlığından şikayətçidirlər. Ətraflı özlərindən eşidək. Amma sizin də qoyduğunuz hörmət budur. Baxın, ayıbdır. Valla, eşidirsinizsə, atası da çöldə ağırlayır. Bir abırçılıq deyən də olsun Allah'a. Özüm aprel döyüşündə dolmuşam, vətənimizi qorumuşuq. Gəl ginən ki, mənə heç aprel döyüşdə olduğumu yazmayıblar bura. Niyə sən yazmasınlar, niyə? Atası da çöldə şey. Xatərləri deyir, qorumdur. Dayı, sözü de. Bak çekirəm, de. Danışdıqları danış, paltarı zadın. Vallahi Allah haqqı çobamışardım. Qalmışıq elə hələ çıxılmaz bir vəziyyətdə. Bir yandan çağlanmaqdı, gedirdi, işləyirdi. 5 manat, 3 manat çörək pulumuzu tapıb gətirirdi. İndi qalmışıq bu vəziyyətdə. Onun əynində paltarı o bu verib. Əynində şəkəti o bu verib. Bizim almaq gücümüz yox. Bir abırçılıq deyil, and ola Allaha, qəhrəman ordunun, qəhrəman əsgərin atasının göz yaşına bax. Mən yenə də adiyyət qurumlardan xahiş edirəm, gəlsin baxsın, mənim uşağım əgər yararlıdırsa, geçsin işləsin, yararlı deyilsə, aparsın, çağatsın, versin, heç olmasa geçsin, çörəyini çıxarsın. Qəhrəman əsgər, baxın. Gəl, mən xal deyiləyim, mən də baxdım, mən işlətim. Bax da o yaşam, bax orada. Yəni pişir deyir yerə oturur. Eşək tərəfi. Mən xal deyim, qapısını pusəylə bağla. Baxın, kötü ilə örtürəm. Niyə kötü ilə örtməliyəm? Yoxdur heç nə. Çürüyüb, tökülür hər yerə. 2500. Ya vursuluq deyir. An dol Allaha, dəhşət deyir. Yaşayış tərzi budur. Baba, baba. Bax baxın. Baxın görün nə vəziyyətdə yaşayır ailə. Görün nasıl budur. Görün ailə, gör bu cür ailədən bu cür igid oğul çıx get döyüş, axırda da gəlin bu oğlu qoyun qara yurtda. Nə yaxın durun, nə qulluğunda durun. Nə də diqqət yetirin. Bizə də aldıq yerlərini, xahiş edirəm, baxın sizdə. Baxmışam, biz baxmışıq. Xeylaq bədənində də qəlpələr var. Şəkillərini də çəkmişəm, Allah qoysa işıqlandırarıq. Belə, adiyyat orqanlar, baxın, icra hakimiyyəti, deputat, Sahil Babayev, bax, valideynin pensiyasında kəsmisiniz, pensiyada vermirsiniz. Bütün çıxılmaz vəziyyətdə qoymuşuz bu ailəni. Oğlanın duruşuna baxın. Cavan oğlan. Sağlam bədənlə, sağlam canla get, yarım can qayıt. Kim üçün? Vətən üçün. Vətəndədir ki, vətənin içindəki olan o işini bacarmayan məmurların da bu oğullara qoyduğu qiymət. Qardaş, deyəsən, əlinizdəki də təltif olmasa... Əlimdəki medaldır, bunu da mənə veriblər. Amma ki, bundan qarın doydurmaq olmur. Quddun getdi, bu bəs eləyir. Bu qarın doydurmalıqdır. Bunu vermişsiniz, çox sağ olun. Amma bunu verdiyiniz, hörmət yoxdur buna qarşı. Bunu verdiyiniz üçün çox sağ olun, amma hörmət yoxdur ortada. Bundan qarın doydurmaq olmur. Bundan mən qarnımı doyduramaram. Yəni, xahiş edirəm, bu durumlara baxasınız. Şu medalı axırıncı döyüşlərdə aldı. Axırıncı döyüşlərdə veriblər, heç aprel döyüşündə olduğumda yazılmayıb. Ha, aprel döyüşdə iştirak elədiyin yazılmayıb. İştirak eləmişəm başdan ayağa kimi. Orada da avariya düşmüşəm. Şəhidlərimizə, Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə də Allah kömək olsun. İçində biz olmaq şərti ilə. Orada da olmuşam, orada da avariya düşmüşəm, yaralanmışam. Orada da heç bir qram, heç nə yazılmayıb. Bu da ikinci Qarabağ müharibəsində olmuşam. Bunu da orada veriblər. Prezidentin əmri ilə təltif olunub. Prezidentin əmri ilə təltif olunub. Çox sağ olsunlar. Amma bu, bununla qarın doydurmaq olmur. Bir nənə bununla. Adresi gəlib maraqlanıb, soruşub. Başçı gəlib, vankomat gəlib. Başçı gəlib. Hamısı gəliblər, yaxşı olacaq, yaxşı olacaq. Mənə deyirlər, yaxşı. Zoran, icra hakimiyyəti, kimdir icra hakimiyyəti? İcra hakimiyyəti kimdir? İcra hakimiyyəti gəlmişdi, yanımda. Mənsur Məmmədov gəlmişdi. Mənsur Məmmədov da gəldilər, dəydilər. O, bu, ondan sonra nə gələn oldu, nə bir şey, nə maraqlanan oldu. Qalmışam bu vəziyyətdə, mənim də şəraitim budur. Anamın dərmanına pul çatdıra bilmirəm, 14 min borcum var, onu kim verəcək, nə təhlil edəcək? Vət onun, bu vəziyyətdə qalmışam. Qazilərə... İndi siz də bir, baxın, görün necəyəm.
Valla biz baxırıq, qazilərə qoyulan hörmət göz qabağındadır. O cümlədən də bizim rayonun qazisisən sən, Uzarayın qazisisən, Uzarayından getmişsən Çağırış məntəqəsinə, Boyat kəndində yaşayırsan. Yəni baxırıq, biz baxırıq baxmağına, amma sizə qoyduqları hörmət də bundan ibarətdir. Yaşayış tərzi də budur, qazimizin. Ev şəraiti budur, hal-hazırda heç pataloku da yoxdur evin. Yəni budur. Anam hal-hazırda bir dəqiqə aparatla yaşayır. Anam da xəstədir. Anam da xəstədir, bir dəqiqə aparatla da yaşayır. Aparatını da görsələrsiniz, qoy tam görsünlər ki, həqiqətən də bu var, yalancı söhbətdir. Belə olmaz. Zəhmət olmasa bir dənə bədənini göstər, əməliyyat olan yeri göstər, zəhmət olmasa. Yəni yüngül hələ budur, qarnım, burdan ürəyim, ürəyimə dəyib keçib, burada səs sistemi. Gecələr yata bilmirəm, qalmışam bu vəziyyətdə, heç nə çıxmır yadımdan. Ha qardaş, özü təqdim elə zəhmət olmasa. Mən ucar vətəndaşı Mehdiyev sahi, Boyatda yaşayıram. Hal-hazırda gördüyünüz istiqamətdir, yəni bu vəziyyətdə qalmışam, belə çiynə yaralı. 70-dən yuxarı düşmən qəlpəsi hər yerim üstümdə. Baxan yox, gəldilər, getdilər, yaxşı olacaq, yaxşı olacaq. Elə bugünümüzə yaxşı oldu. Bir il, üç aydır ki, mən qalmışam bu vəziyyətdə, yataq vəziyyətində. Nə gələn var, nə baxan var, mənim şəraitim budur gördüyünüz kimi. Baxın, hər şəraitimə baxın. Qalmışam bu vəziyyətdə, baxan yox, gələn yox. Başçıya da müraciət elədim, deputatımıza da, hamısına müraciət elədim, yaxşı olacaq, yaxşı olacaq, amma heç bir şey yoxdur. Rayon qurumlarına, rayondakı qurumlara müraciət eləmişəm də sən? Deputata da getdim, müraciət elədim, yazılı şəkildə də, özü ilə də görüş elədik, icra hakimiyyəti ilə də görüş elədik, hamısı dedilər, yaxşı olacaq, yaxşı olacaq. Bir il üç aydır mən bu vəziyyətdə qalmışam, nə baxan var, nə bir şey. Harda döyüşlərdə olmuşsan sən? Birinci döyüşümdə, aprel döyüşlərində əsgər olmuşam, orada Lələtəpə istiqamətində. Bu döyüşlərdə də ikinci qara müharibəsində də şehid olmuşam. Ağdərə, Suqovşan Ağdərə istiqamətində, danışığında da problem, tom tuta bilmirəm səslərimi. Bədənində qəlpələr var da, hal-hazırda. 70-dən yuxarı bir hal-hazırda düşmən qəlpəsi hərcəyirəm, əyağımdan başıma kimi, qalmışam ağır vəziyyətdə. Əməliyyat da keçmişsən də səhv edirəm. Əməliyyat da keçmişəm, 10 saat yarım biri olmuşam, 15 saat yarım biri əməliyyatda olmuşam. Qardaş, bax indi bu qədər... Əməliyyatda birinci əməliyyatın Bərdədə olmuşam, Bərdə xəstəxanasında, ikincidə də regional hospitalda, Mingəçevir. İndi bu hal-hazırda sən müraciət eləmişsən, yəni sənə qazilik vermirlər də bunlar. Vermirlər, imtina veriblər, nəydən veriblər imtina bilmirəm. Hamının sənətinə baxılır, hamı da verilir, gəldiyindən ki, mənə çatanda heç nə yoxdur. Maraqlanan yoxdur, niyə maraqlanmırlar, mənə uçatmır, nə səbəbə, niyə baxmırlar? Nədir bizim borcumuz? Borcumuzdur, biz verdiyi vətən üçün hər şeyimizdə canımızı da fəda veririk. Allah yenə razı olsun. Yenə də vətənimizi qorumaq üçün bizim borcumuzdur, bu vəziyyətimizə baxmayaraq. Amma ki, belə də olmaz da, bizə də baxsınlar da. Biz də qalmışıq bir il iki aydır ki, mən nə iş qüvvəm var, nə bir şey var. Mən yarım vedrə su nədir, onu götürə bilmirəm. Özümdən nifrət edirəm belə də ki, ziyandan. Bir də deyəsən, bayaqlarım qeyd elədin ki, çəkilişdən qabaq qeyd elədin ki, bütün dərman ləvazimatlarını öz vəsaiti hesabına alırsan deyəsən. Hamısını özüm aldım. Bir dəqiqə hal-hazırda 14 min borcum var. Mən onu kim verəcək o borcumə? Mən nətər eləyəcəm? Anam mən yaralanan gündən mənim meyit xəbərim gəldi, ölüm xəbərim gəldi. Anam həmən o gündən yataq vəstasındadır. Baxan yoxdur, anamın bütün dərmanlarını alırıq. Rayon nümayəndələrindən kim gəlib indiyənə kimi məsələn da? Yəni sizin adresə gəlib maraqlanıb, soruşub. Başçı gəlib, vankomat gəlib. Başçı gəlib. Buyur qardaş, nə demək istəyirsən? İndi son sözünü nə deyirsən? Necə deyim, qardaş, heç nə, başqa heç nə. Da sözüm qalmır mənim. Bu, məni belə öldürəcəkdirsə, məni Mitil də öldürəcəkdirsə, məni belə yıxıb öldürəcəkdirsə, elə düşmən öldürsəydi ondan yaxşı idi bəlkə də. Belə olmaz, vallah belə olmaz. Qalmışam pis vəziyyətdə. Niyə belə eləyirsən? Mən dövlətin səsinə səs verdiyim, öz mülkümü getdim. İndi də dövlət mənə səs versin. Mən dövlətə səs eləyirəm ki, dövlət mənə də səs verir. Məni də bu vəziyyətdə qoymayın, mənə də köməyə çatın, kömək eləyin. Bu vəziyyətdə qoymayın məni. Yoxdur, mənim için çalatım yoxdur, mənə hər tərəfim dağındığımdır. Mən düşmənin qəlpəsini hərləməliyəm. Niyə düşmənin qəlpəsini hərləyim? Can, valla düşmənin bəlasını versin. Olmaz, belə bir şey olmaz. Maraqlanmaq lazımdır, baxmaq lazımdır. Bir il üç aydır sussun. Dedim, bugün yaxşı olar, sabah yaxşı olar, bugün yaxşı olar, sabah yaxşı olar. Bu bugün sabah alınmır da. Valla alınmır. Bir il üç aydır ki, mən yataqlıyam, anam yataqda, atam nitqi qüsurlu, qulağı eşitmir, iş qüvvəsi yox. Mal mən işləyirdim, evimi remont edirdim, işimi görürdüm, mən də bu vəziyyətdə, mən də yarım kilosu, yük nədir, mən onu götürə bilmirəm.
Mən öz-özümdən nifrət edirəm, özümü öldürmək istəyirəm. Neçə dəfələr də cəhd eləmişəm ki, özümü öldürüm, özümü öldürüm. Yenə də anam atama bu görə heç nə edə bilməmişəm. Da bıçaq dirənib mənim burama. Belə olmaz, Allah haqqı belə olmaz. Xahiş edirəm, bu səsimə səs verin. Başqa heç nə istəmirəm mən sizdən. Mənim niyə öz mənə layiq olan şeyi mənə eləmirlər? Mənə deyirlər ki, yararlısan sən. Mənim haram yararlıdır. Gəlsinlər, 1000 dənə həkim gəlsin, 100 dənə həkim gəlsin, mənə baxsın. Mən sənətmə niyə imtina verilməlidir? Mənim niyə çörəyimi kəsirlər? Can, bəli. Olmaz, belənin içində vallahi olmaz. Xahiş edirəm, mənim səsimə səs verin. Cənab prezident, sizdən xahiş edirəm, mənim səsimə səs verin. Bütün orqanlar, mənim səsimə səs verin. Belə olmaz. Çox sağ ol, qardaş. Sözünü dedin, mən də buradan öz vətəndaşlıq borcumu yerinə yetirib üzümü tuturam. Ucar rayon İcra hakimiyyəti Mənsur Məmmədov. Bizim bax bu oğlan qalib ordunun əskəridir. Gedib can qoyub döyüşlərdə, vuruşub canını qoyub, alnı açıq, üzü ağ, öz millətinin içinə, rayonunun rayonuna qayıdıbdır. Amma sizin də qoyduğunuz hörmət budur. Baxın, ayıbdır. Valla. Eşdirsiniz səsi, atası da çöldə ağlayır. Biabırçılıq deyəndə olsun Allah'a. Özüm aprel döyüşündə dolmuşam. Vətənimizi qorumuşuq. Gəl ginən ki, mənə heç aprel döyüşdə olduq mu yazmayıblar. Niyə üçün yazmasınlar? Niyə? Atası da çöldə ağlayır.